Paytaxtın Nizami rayonunda naməlum şəxs bankomatlardan birinin qarşısında zərər çəkənin etibarından sui-istifadə edərək onun kartında olan 250 manatı ələ keçirib. Kart sahibi polisə müraciət edərək bildirib ki, bankomatın qarşısında olan zaman kartından pul çıxarmaqda ona köməklik etmək üçün yaxınlıqda olan bir nəfərə müraciət edib. Həmin şəxs isə kartı bankomata daxil edəndən sonra hesabda pul olmadığı barədə zərər çəkənə yalan məlumat verib. Kart sahibi ərazidən uzaqlaşandan sonra bankomatdan çıxan pulu həmin şəxs götürərək hadisə yerindən uzaqlaşıb. Eyni məzmunlu şikayətlə Nizami rayon sakini olan daha bir nəfər polisə müraciət edib. Həmin şəxs isə onun kartından 1000 manat pulun qeyd edilən üsulla oğurlandığını bildirib və Nizami rayon polis idarəsi 24-cü polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində bu hadisələri törətməkdə şübhəli bilinən Namiq Mehdiyev və Nemət Cabbarov saxlanılıblar. Onlar ifadələrində etdikləri cinayətləri etiraf ediblər. Araşdırma zamanı onların Ağcabədi rayonunda da eyni üsulla, yəni bankomatdan pul çıxarmaq üçün onlardan kömək istəyən daha bir neçə şəxsin kartından müxtəlif məbləğlərdə pul oğurladıqları məlum olub. Namiq Mehdiyev və Nemət Cabbarov onlardan kömək istəyən ahıl yaşlı şəxslərin təqaüd kartlarından pul götürüblər. Onların barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bankomatların yanında dayanıb, qadın yaxınlaşdı, məndən kömək istədi. 120 manat pulunu çıxartdım, verdim. İkinci dəfə onun kartını salıb, onun 250 manat avansını çıxartdım. Sonra Nemət yaxınlaşdı, bir kişi gəldi. Nemət də onun bankasına 1000 manat pul çıxartdı. Kartı çıxardığında kart yerisində deyir ki, bankomatda bunda pul yoxdur. Keçək obus aparata. Ki, hə deyib obus aparata keçən kimi, amma pul çıxdı, Nemət pul götürdü. Sonra biz oradan uzaqlaşdıq, getdik. Bundan başqa da Ağcabədi rayonunda eyni əməl törətmişəm. Kartı saldı, məbləği yığdı, prosto həmin gecikmə oldu orada. Tam məbləği bastım, mən də dedim ki, kartı çıxdı, pulu biraz geç çıxdı. Kartı çıxardı verəndə dedim ki, deyəsən kartımda pulcu yoxdur bankomatda, bir bankomata baxın. İki də çıxıb gedənlər, saniyə sonra pul çıxdı, onu da götürdüm.